Bəsirət gözünün açılması. Əziz izləyicilər, xoş gördük sizləri Səni Maraqlıdırsa kanalında. Videoyu izləməmişdən əvvəl kanala abunə olun. Deməyin ki, sonra olaram. Elə indicə kanala abunə olun və videonu izləyəndən sonra videonun xoşunuz gəldisə, videonu bəyənin. Bəsirət sözü lüğətdə görmək mənasında işlənir. Dinimizdə isə bəsirətin mənası bilikli olmaq, görmək, qəlbən görmək, zirəklilik və yəqinlik deməkdir. Bəzi mərifət əhli deyir, bəsirət qəlbin qüvvəsi və ya daxili bir gücdür ki, ilahi nur ilə nurlandırılmış və bəsirət sahibinin sayəsində həqiqətləri dərk etməkdir. Zahiri nur ilə batini nur arasındakı fərq böyükdür. Zahiri nurun işi insanın görmə qabiliyyəti ilədir. Günəş, ay və lampa yanaraq gözə kömək edir ki, ətrafındakı cisimləri görsün. Ona görə də, əgər insan kardırsa, ya da danışığında naqislik varsa, günəşin nurunun düşməsi ilə problemi həll olmayacaqdır. Ancaq batini nur ilə insanın həm batini, həm mənəvi problemləri həll olar və bütün dərdlərinə çarə tapar. İnsanın iki siması vardır: zahiri və batini siması. Allah zahiri görmək üçün insana göz vermişdir. Ancaq batinini görmək üçün batininin də göz qərar vermişdir ki, bu da bəsirətdir. Onun vasitəsilə istedad nuru fəaliyyətə başlayır. Bəsirəti necə əldə etmək olar? Bəsirəti əldə etmək üçün nəfsin islahı və tərbiyəsi ilə məşğul olmaq lazımdır. Havayı nəfslə mübarizə aparmaq, ruhu günah zəncirlərindən azad etmək, qəlb aynasını tövhid nuru ilə şəffaf və lətafətli etmək lazımdır. Bu sirat yoldur ki, qəlbin görməsinə mane olan hicab qaldırır və insan qeybdən ilham almağa başlayır. Qeyb aləmi ilə bağlı kəşflər edir. Tövbə nəfsin islahı və bəsirətin əldə edilməsi üçün ilk yoldur. İnsan gərək öz günahlarına görə tövbə etsin. Allahı zikr etmək, dilində, qəlbində və əməlində zikr etmək. Həzrət Əli buyurur, hər kim Allahı yada salar, bəsirət edər. Alimlərlə oturub durmaq. Zəşə eşitdiyi hər bir xəbəri o saat qəbul etmir. Onun haqqında fikirləşir və onu ağıl süsəsikədindən keçirir. Bəsirət əldə edir. Çünki uzaq görənlik və hər bir işi düşünərək etməyi bəsirətə gətirib çıxarır. Zahidlik. Zahidlik və dünyaya bağlanmamaq bəsirətə gətirib çıxarır. Allahla rabitə olmaq, Allaha olan mərifətin artması. Quranla onun mənası ilə, marifi ilə rabitədə olmaq, xəlvətdə Allaha dua etmək, xüsusilə gecə namazı insanın bəsirətini açır və insanın qeybdən ilham almasına səbəb olur. Həzrət Peyğəmbərdən gələn hədisdə deyir ki, hər bir bədənin qəlbinə iki göz qoyulmuşdur. Onunla vasitəsilə qeybi görər. Allah bəndəsinə yaxşılıq etmək istəyəndə qəlbin iki gözünü açar və onların vasitəsilə zahiri gözündən gizlənən şeylərə görə bilər. Beləliklə, deyə bilərik ki, əgər bəsirət gözünün açılmasını istəyiriksə, Allaha çoxlu zikr edək.